Geyim alarken zaman itirmeye ihtiyaç yoktu. Sizin rahatlığınızı düşünen Miss Mod'un verimağında aktardığınız her zövqdə geyimleri tapabileceksiniz. 3 mertebeden ibaret Miss Mod'un verimağında kadın, kişi ve uşaqlar için zövq oxşayan geyimler alıcılara təqdim edilir. Aziz beyler, mağazanın birinci mertebesi məhz sizin için nəzərdə tutulub. Mağazanın ikinci mertebesinde xanımlar için her zövqə uyğun, bənzərsiz rəngli libaslar, müxtəlif çeşidli geyimler alıcılara təqdim edilir. Həmçinin Miss Mod'un verimağında çantalar ve ayakkabılar xanımların ixtiyarındadır. Miss Mod uşaqları da unutmayıb. Mağazanın 3-cü mərtəbəsində uşaqlarınız üçün lazım olan hər növdə biri-birindən rəngli geyimlər yer alıb. Miss Mod'un verimağı münasib qiymətin, gözəlliyin, dəbli və keyfiyyətli geyimlərin qovuşduğu məkan. Ünvan Heydər Əliyev Prospekti. Əlaqə telefonu 023 33 5 11 14.